Josep Borrell bildirib ki, Prezident Əliyevin Avropa İttifaqı, Fransa və Niderlanda bağlı iddiaları təəssüf doğurur. Respublikaçılar nümayəndələr palatasında nəzarəti ələ keçirib. Türkiyənin ticarət naziri bildirib ki, BRICS Türkiyəyə tərəfdaş ölkə statusu təklif edib. İndi isə daha ətraflı. Avropa İttifaqının baş diplomatı Josep Borrell Azərbaycan Prezidenti İlham Əliyevin Avropa İttifaqı, Fransa və Niderlandın ünvanına səsləndirdiyi ittihamların təəssüf doğurduğunu deyib. İlham Əliyev COP29-dakı çıxışı zamanı Fransa və Niderlandı neokolonizmdə, bu ölkələrə məxsus dəniz aşırı ərazilərdə insan hüquqlarının pozulmasında və ətraf mühitin korlanmasında ittiham edib. Prezident Əliyevin Avropa İttifaqı, Fransa və Niderlandla bağlı iddiaları çox təəssüf doğurur. Bu qəbul edilməz bəyanatlar konfransın mühüm iqlim məqsədlərinə və Azərbaycanın COP29-da sədrliyinə inamı sarsıtmaq riski daşıyır, Josep Borrell X səhifəsində yazıb. Bakıda COP29 çərçivəsində noyabrın 13-də keçirilən inkişaf etməkdə olan kiçik ada dövlətlərinin samitində çıxış edən İlham Əliyev, Fransa və Niderlandı neokolonizmdə, bu ölkələrə məxsus dəniz aşırı ərazilərdə insan hüquqlarının pozulmasında və ətraf mühitin korlanmasında ittiham edib. Fransa və Niderlandın, xüsusən də Karib dənizi və Sakit Okean regionundakı dırnaq arası dəniz əraziləri iqlim dəyişmələrinin ən ciddi təsirinə məruz qalanlar sırasındadır. Artan dəniz səviyyəsi, kəskin hava şəraiti və biomüxtəlifliyin pozulması həmin regionlara ciddi təhlükə yaradır. Həmin icmaların səsi bir çox hallarda onların metropoliyalarındakı rejimləri tərəfindən susturulur, Prezident Əliyev deyib. Əliyev həmçinin Prezident Macron rejiminin Yeni Kaledoniyada etirazlar zamanı etirazçılara qarşı cinayətlər törətdiyini, insan hüquqlarını pozduğunu vurğulayıb və Fransadakı bütün siyasi məhbusların azad olunmalı olduğunu bildirib. Fransanın Ekologiya, Energetika və İqlim Naziri Annie Pannier-Runacher, noyabrın 13-də Əliyevin Fransa və Avropa ilə bağlı şəhərlərinin qəbul edilməz olduğunu deyib və COP29-da iştirak etməyəcəyini açıqlayıb. Azərbaycanın repressiv və liberticid rejiminin insan haqları dərsi keçməsi ironikdir. Fransa və Avropa diplomatiyasının COP28-də mədən yanacaqlarından tədricən imtinaya dair universal razılaşma əldə etməsinə baxmayaraq, Azərbaycanın mədən yanacaqlarının lehinə bəyanatlar verməsi də qəbul edilməzdir. Bu, COP sədrliyinə yaraşmır, Pannier-Runacher Fransa sinatındakı çıxışı zamanı vurğulayıb. Niderland Krallığı Azərbaycan Prezidenti İlham Əliyevin COP29 zamanı bu ölkəyə qarşı səsləndirdiyi ittihamlarla bağlı bəyanat yayıb. Niderland Krallığı Azərbaycan Prezidentinin COP29 zamanı səsləndirdiyi repressiyalarla bağlı əsassız fikirlərə qəti şəkildə rədd edir. Niderland Xarici İşlər Nazirliyinin bəyanatında vurğulanır. İlham Əliyevin sözlərinə görə Aruba, Curaçao, St. Martin, Bonaire, St. Eustatius və Saba kimi müstəmləkələrin xalqları 21-ci əsrdə də Niderlandın müstəmləkə hakimiyyətindən əziyyət çəkirlər. Niderland Xarici İşlər Nazirliyi isə qeyd edir ki, Krallıq nizaməsinə əsasən Niderland Krallığı 4 muxtar və hüquqi bərabər dövlətdən ibarətdir. Aruba, Curaçao, St. Martin və Niderland. Bonaire, Saba və St. Eustatius isə xüsusi bələdiyyələr olaraq Niderlandın tərkibinə daxildir. Niderland iqlim hədəflərinə və bu COP-u müvəffəqiyyətlə həyata keçirməyə sadiq qalır. Bu baxımdan Niderland həmişə kiçik ada dövlətlərinin maraqlarının fəal müşahidəçisi olub, bəyanatda vurğulanır. Fransa və Niderlandın yanında olduqlarını deyən Josep Borrell, Avropa İttifaqı və onun üzv dövlətlərinin qlobal iqlim maliyyəsinə ən böyük töhfə verənlər olduqlarını, bütün dünyada iqlim dəyişikliyi ilə mübarizədə tərəfdaşları dəstəklədiklərini bildirib. Avropa İttifaqının xarici məsələlər üzrə ali nümayəndəsi həmçinin Azərbaycanda insan hüquqlarının vəziyyətinə diqqət çəkib və repressiyaları pisləyib. Biz həmçinin Azərbaycan hakimiyyətinin ölkədə insan haqlarının böhranlı vəziyyəti ilə üz-üzə olan media və qəhdələrə qarşı hücumları rədd edirik, Borrell vurğulayıb. Respublikaçılar ABŞ nümayəndələr palatasına nəzarət etmək üçün kifayət qədər mandat qazanıb, partiyanın hakimiyyətə keçməsini tamamlayıb və seçilmiş prezident Donald Trampla birlikdə ABŞ hökuməti üzərində nəzarətlərini təmin ediblər. Nümayəndələr Palatasındakı yerlər uğrunda mübarizə aparan Respublikaçıların çərşənbə günü Arizona, habelə Kaliforniyada qələbələr əldə etməsi ilə Respublikaçılar Partiyası Nümayəndələr Palatasında 218 yer qazanıb və bununla da çoxluq əldə edib. Respublikaçılar bundan öncə də hazırda demokratların nəzarət etdiyi sinatda çoxluq ələ keçirib. Ağır mübarizə, lakin cüzi səs çoxluğu ilə Respublikaçı liderlər federal hökuməti dəyişmək və Trampın ölkə ilə bağlı baxışını sürətlə həyata keçirmək üçün mandat əldə ediblər. Növbəti prezident ölkənin ən böyük deportasiya əməliyyatını həyata keçirəcəyini, vergi güzəştlərini uzadacağını, siyasi düşmənlərini cəzalandıracağını
federal hökumətin ən güclü alətlərinə nəzarəti ələ keçirəcəyini və ABŞ iqtisadiyyatını yenidən formalaşdıracağını vəd edib. Respublikaçıların seçkilərdə qazanılan qələbələri Konqresin bu gündəliklə bağlı dəstəyini təmin edir və demokratlar bunu dayandırmaq üçün demək olar ki, aciz qalacaqlar. Trump 2016-cı ildə prezident seçiləndə Respublikaçılar Konqresdə də nəzarət ələ keçirmişdilər. Bununla belə 45-ci prezident hələ də onun bəzi siyasi ideyalarını dəstəkləməyən bir sıra Respublikaçı liderlərin, eləcə də əksəriyyəti liberallar olan Ali Məhkəmənin müqaviməti ilə üzləşmişdi. Dünyaya baxış proqramını izləyirsiniz. Ticarət naziri Ömər Bolat Ankaranın şərq və qərb əlaqələrini balanslaşdırmaq səylərini davam etdirdiyi bir vaxtda Türkiyəyə BRICS ölkələr qrupu tərəfindən tərəfdaş ölkə statusu təklif edildiyini deyib. NATO üzvü olan Türkiyə son aylarda Braziliya, Rusiya, Hindistan, Çin, Cənubi Afrika, Efiopiya, İran, Misir və Birləşmiş Ərəb Əmirliklərinin daxil olduğu BRICS inkişaf etməkdə olan iqtisadiyyatlar qrupuna qoşulmaqda maraqlı olduğunu bildirib. Ankaranın qrupa üzv olmaq üçün rəsmi addımlar atdığını deməsindən sonra Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, ötən ay Kazanda Rusiya Prezidenti Vladimir Putinin ev sahibliyi etdiyi BRICS liderlərinin samitində iştirak edib. Türkiyənin BRICS üzvlüyü ilə bağlı statusuna gəlincə, onlar Türkiyəyə tərəfdaş üzvlük statusu təklif ediblər. Bolat Çərşənbə günü özəl TV-nə telekanalına müsahibəsində deyib. Bu status BRICS-in təşkilatı strukturunda keçid prosesidir, o bildirib. Erdoğan deyib ki, Ankara BRICS qrupunu qərb əlaqələri və NATO üzvlüyünə alternativ deyil, üzv dövlətlərlə iqtisadi əməkdaşlığın inkişafı üçün bir fürsət kimi görür. Türkiyə rəsmiləri dəfələrlə BRICS-ə potensial üzvlüyün Türkiyənin qərb hərbi ittifaqı qarşısındakı öhdəliklərinə təsir etməyəcəyini bildiriblər. BRICS-in oktyabrın 23-də yaydığı bəyannaməyə əsasən, tam üzvlüklə yanaşı BRICS üzvləri Kazanda tərəfdaş ölkə kateqoriyasını təqdim ediblər. Bolat Ankaranın bu təklifi qəbul edib etmədiyini açıqlamayıb. Erdoğanın hakim AKP partiyasının rəsmisi bu ay Reuters agentliyinə bildirib ki, təklif Kazanda müzakirə edilsə də tərəfdaş ölkə statusu Türkiyənin üzvlük tələblərinə uyğun gəlməyəcək. Və sonda Üzeyir Hacıbəylinin 1913-cü ildə yazdığı Arşın Mal olan əsəri Ankarada yenidən səhnəyə qoyulub. Anadolu türkçəsi ilə hazırlanan libretto türkəli izləyicilər tərəfindən böyük maraqla qarşılanıb. Ankaradan Lalə Qurbanovanın reportajını təqdim edirik. Üzeyir Hacıbəylinin 1913-cü ildə yazdığı Arşın Mal olan əsəri Ankarada yenidən səhnələndi. Türkiyəli izləyicilər üçün anlaşılan şəkildə əsərin orijinalına sadiq qalaraq Anadolu türkcəsi ilə hazırlanmış libretto tamaşaçılar tərəfindən böyük maraqla qarşılandı. Arşın Mal olanı biz bu üçüncü dəfədir yapırıq. 2003-də bir elədik, 2013-də bir də elədik, indi 2023-də başladıq, indi 24-də davam edir. Amma bizim üçün son prodüksiyondur məncə, çünki artıq qocaldıq, cavan uşaqlar oynasınlar. Mən bu Aşın Malalanı tekstlərini, librettosunu 80%-ni Azərbaycan dilindən istifadə edərək yazmaya çalışdım. Əlbəttə ki, Üzeyir bəyin yazdığı mətnin özünə sadiq qalaraq. Çünki burada insanlar lap təmiz Azərbaycan dilində danışsa heç bir şey başa düşməyəcəklər. Ona görə ki, Anadolu türkçəsindən istifadə eləyərək belə bir mix bir tekst yazdıq, amma 80%-i, bəlkə 85%-i Azərbaycan dilindədir. Xalq başa düşür. Bir ki söz vardı başa düşmədikləri, bir də musiqilərdə bir problem olmuşdu. Onları bu sənə üstdə yazı var, fars dilindən çevirdik Türkiyə türkçəsinə. Çünki bilirsiniz, Füzulinin sözləridir, qəzəllərdən götürülmədi və onlarda xalq başa düşmürdü ki, biz nə deyirik. İndi daha çox başa düşürlər. Arşın Mal olan çox mənim üçün və Türkiyə üçün çox özəl bir əsərdir, bir müzikal komediyadır. Elə bir şey yazıb ki, baxın, hələ də 121 il keçib, hələ də bu problem türk toplumlarında, gəlişməmiş toplumlarda, məmləkətlərdə hələ də bu problem devam eləyir. Üzeyir bəyin yaratdığı bu əsərlər, əlbəttə ki, dünya döndükcə, dünya var olduqca onlar da var olacaqlar. Allah. Çok güzel bir oyundu. Çok beğendim. İlk defa izledim. Gerçekten çok beğendim. Üzeyir Hacıbegov'u daha önceden duydum birkaç şeyde. Ama ilk defa oyununu izledim. Çok memnun oldum. Ve oyuncuların performansını da beğendim.
Gerçekten hem eğlendik hem düşündük. Çok güzel bir oyundu. İzlemeyen herkese tavsiye ederim. Gerçekten çok başarılı bir oyun. Çok beğendim. Arkadaşımla şans eseri geldik. Ben ilk defa operaya geldim ve gerçekten bayıldım. Gerek oyunculuklar olsun, gerek seslendirmeler olsun, hepsine bayıldım. Bir daha kesin geliriz arkadaşımla. Çok beğendim. Aşın Malalan əsəri həmçinin ötən illər ərzində Rusiya, ABŞ, Çin, İran və Şərqi Avropa ölkələri daxil olmaqla bir çox ölkədə səhnələndi. Hər bir ölkənin mədəniyyətinə uyğun olaraq fərqli versiyaları təqdim edilmişdir. Ankara'dan Lalə Qurbanova, Amerikanın səsi üçün. Baxışda sizə çatdıracaqlarımız bu qədər. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsini efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.